Ukrajina! Oni idu! Thank you.
Berat'ım, sen Mehdi'ye dönün. Hüseyin'e deme. Ben Mehdi'ye çıkma, yalnız için cevap vereyim. Desi ona da. Sen gel abi, cevap verin. Ben yemek istiyorsan sen yemeğe de desin ona. Thank you.
Thank you.
boş dəyib görə bilərəm. Şirkət ki, mənim ona vaxtım yoxdur. Mən belə bir istəyirəm.